Türkiyə, Rusiya, İtaliya, Ərəb ölkələri. Zərgərlik məhsulu satan əksər mağazalar bu dövlətlərin qızıl məmulatlarına üstünlük verir. Əslində alıcılar da seçim edərkən yerli istehsalçıların məhsulları barədə demək olar ki, düşünmür. Hansı ölkənin zərgərlik məhsullarına üstünlük verirsiniz? Baxır əl işinin keyfiyyətinə və əl işinin üzərində olan daşlara. Türkiyənin məhsulları çoxdur, ona görə ona üstünlük veririk. İtaliya. Bu keyfiyyətlidir məncə. Fərq etməz yəqin ki, yetər ki, gözəl bir əşya olsun. Sual yaranır. Zərgərlik sayəsində həm zəngin təcrübəyə, həm də tarixi ənənələrə, ən əsası qızıl ehtiyatlarına sahib Azərbaycanda bu sahə niyə kölgədə qalıb? Mütəxəssislər deyir ki, inkişafa mane olan bir sıra məqamlar var. Ən əsası odur ki, satışa çıxarılan yerli məhsulların keyfiyyətinə nəzarət edən qurum yoxdur. Odur ki, alıcılar ölkədə istehsal edilən qızılın keyfiyyətinə şübhə ilə yanaşırlar. Müştərilər çox zaman gedirlər xarici ölkələrdən. Maya dəyərindən çox qat-qat yüksək qiymətə xarici ölkələrdən ad olsun ki, mən xalistən almışam bu malı, alıb gətirirlər. Bütün bu İtaliyada olan texnologiyalar Allaha şükür ki, bizlərdə var. Gətirmişik o texnologiyaların hamısını. Vergi rüsumlarının yüksək olması da bu sahənin inkişafına mane olur. Hazırda ölkəmizə idxal olunan xam mal, qızıl, qiymətli daşlar və məmulatlara maya dəyərinin əlavələri ortalama 42% edək artır. Bu göstərici Çin, Hindistan, İtaliya və Türkiyədə təqribən 0-24% arasında təşkil edir. Odur ki, hazır məhsulların idxalı istehsaldan daha əlverişli hesab edilir. Sözsüz ki, bu Azərbaycanda istehsal olunan zərgərlik məmulatlarının rəqabətə malik olma əmsalının aşağı olmasıdır. Və belə deyək, rüsumlar düşdüyü halda Azərbaycanda istehsal olunmuş hazır zərgərlik məmulatlarının rəqabətə malik olma əmsalı daha da artacaqdır. Həmin vergilər nəinki zərgərlik məmulatlarına, həm də xam mala tətbiq olunur Azərbaycanda və nəticədə nə olur? Azərbaycanda hasıl olunmuş əlvan metalları ölkəmizdəki sahibkarlara satışını həyata keçirdəndə tətbiq olunan vergilər və rüsumlar nəticəsində qiymətlər kifayət qədər baha olduğundan sahibkarlar bundan bəhrələnə bilmir. Bütün bu səbəblər zərgərlik bazarının inkişafına mane olur. Nəticədə bazarın cəmi 35%-ni yerli zərgərlik məhsulları təşkil edir. İxrac, idxal, ixrac prosedurları çox gəlizdir Azərbaycanda. Biz bir neçə dəfə beynəlxalq sərgilərə çıxmışıq. Bu prosesdə çox böyük bir gəlizliklər olub. Çünki təəssüf ki, Azərbaycanda hələ də, bizdə hələ də yəni, normal ixrac prosedurları mövcud deyil. Çox beynəlxalq belə deyir, sertifikatlaşmaya uyğun olan sertifikatlar yoxdur. Bu model kilim adlanır. Üzərində Şirvan Xalçaçılıq Məktəbinə məxsus ornamentlər öz əksini tapıb. Azərbaycanlı sənətkarların əl işidir. Həm xarici görünüşdən, həm də keyfiyyətinə görə dünyaca məşhur modellərdən geri qalmır. Azərbaycanda zərgərlik bazarının inkişaf perspektivləri, problemlər və imkanlara dair sahibkarlarla müzakirələr edilib. Bu məqsədlə işçi qrup yaradılıb. İşçi qrupun fəaliyyəti tək bu ilə kifayətlənmədi. Burada digər məsələlər də var ki, ölkəmizin zərgərlik tarixi ənənələrinin də qorunması, belə deyək də, nəsildən nəsildə ötürülməsi məqsədi ilə bu ixtisasın artıq mərkəzləşdirilməsi, peşə təhsillərində formalaşdırılması və nəticədə ölkəmizdə bu sahənin daha peşəkar formada inkişaf edərək, dünya bazarına da artıq Azərbaycan brendlərinin də formalaşaraq çıxmasını gətirəcəyinə inanırıq. Bu sahədəki vəziyyət qanunvericiliyin təkmilləşdirilməsi zərurətini yaradıb. İşçi qrupun təklifləri əsasında dəyişikliklərin əks olunduğu layihə Milli Məclisdə ikinci oxunuşda qəbul edilib. Belə ki, qızıldan və gümüşdən hazırlanan zərgərlik məmulatlarının istehsalı və emalı işlərinin görülməsi məqsədi ilə dəzgah, avadanlıq və qurğuların idxalının yanvarın 1-dən 3 il müddətinə vergidən azad olunması təklif edilir. Külçə, sikkə və ya qranul şəklində qızılın və gümüşün satışının, eləcə də idxal olunan platin, qızıl və onlardan hazırlanmış zərgərlik və digər məmulatlar, emal olunmuş, çeşidlənmiş, çərçivəyə salınmış və bərkidilmiş almazın yanvarın 1-dən 3 il müddətinə vergidən azad edilməsi təklif olunur. Qanunun qəbulu bu sahədə mövcud problemlərin həllini sürətləndirəcək. Bir sözlə, yaxın vaxtlarda Azərbaycan qızılı vitrinlərdə də parıldayacaq. Sədaqət Süleyman, Urfan Əliyev, Xəbərlər.